Qocaçılar və quiz sevənlər, salamlar, necəsiniz? Mən Python-a dair funksiyada parametr və argumentlər mövzusuna toxunmuşdum və orada vurğuladım ki, mən parametrlərdə ulduz qoysam, parametrlər siyahısında ulduz qoysam nə baş verər və çağırış necə düzgündür onu bilmək istəyirdim. Mövzunun özü də elə gedir keyword only arguments. Mən istəyərəm bu mövzuya diqqət yetirək. Python proqramlaşdırma dilində keyword only arguments ən vacib, ən əsas biliklərdən biridir funksiya yazarkən. Bu parametr dünyasının əsasıdır və əgər parametrlər videosuna YouTube-da, Qocaz-da baxmamışsınızsa, demək ki, elə bu mövzuda 100% axsayacaqsınız. Niyə? Çünki orada bütün detalı ilə hər bir məqam göstərilir. Funksiyanı gözəl yazmağı bacarmaq şərtdir. Və mən bu misalda elə o sualı ona görə qoydum ki, görüm neçəniz, hansı faiziniz daha doğru yazar və ya yanlış yazar. Mən bu məqamı görmək istəyirdim. Biləm, həqiqətən də parametrlər və argumentlər funksiyada nə qədər siz tərəfdən yaxşı mənimsənilib. Mənim işim bunların hamısını quizlərdə müəyyən etməkdir. Və gəlin ən yaxşısı, sözü gedən bu imkanı keyword only arguments elə ən bəsit siz bildiyiniz printin içində tanıyaq. Çünki print elə bu imkanla doludur. Bunu sizə göstərim, redaktora keçid alaq və bundan sonra bilək ki, elə keyword only argument biz həmişə tətbiq edəcəyimiz bir məqam olacaq funksiya yaradarkən. Mən güman edirəm ki, Python dilində ən çox istifadə etdiyiniz printi artıq tanıyırsınız və iki nədən ibarətdir, bilirsiniz. Mən onu bir daha deməyimə ehtiyac yoxdur. Amma sizlə bərabər həm istifadə edəcəm, əgər siz ilk dəfədə görürsünüzsə, həm də siz tanıyacaqsınız. Bir də ki, iki sən demə elə keyword only argumentlə doludur. Onu göstərmək istəyəcəm və sonra keçid alacağım elə quizimizə. Gəlin mən sizə elə printin içini göstərim. Mən istəyirəm bir printin içində bir neçə məlumatı birdən görüm və print yazıb, eyni zamanda içində məsələn salam, hello və bir neçə rəqəm də yaza bilərəm. Nə istəsəm yaza bilərəm və deyəcəm ki, mənə göstər. Mən virgüllər arası sadəcə bunu bildirirəm. Bu qədər. Və indi bu saat run eləsəm, salam, hello, 1-2-3 gəldi. Amma necə gəldi? Boşluqlar arası. Bu funksiya nə tərsə deyiblər. Əgər bir neçə elementi göstərdirsənə, arada boşluq qoy. Mən o boşluğu tireyə dəyişmək istəsəm, hər hansı bir başqa işarəyə. İndi hal-hazırda tire işarəsinə dəyişmək istəyirəm. Hə, onda məhz bu məqam keyword only argument işə düşür. Burada normalda heç cür tire bunların içinə ata bilmərəm. Amma bəsdir ki, mən deyim ki, məsələn, sep bərabərdir dırnaq içində tire. Baxın, bu elə açar vasitəsilə, yəni parametrik orada nə dayanırdı? Vaxtıykən bu printi yazarkən, orada parametrin adı nə idi ki, mən indi buna dəyər vermək istəyirəm. Bu zaman buna argument deyirlər. Mən ona dəyər vermək istəyirəm və düzgün formada işləsin istəyirəm. Baxın, bu məqam sep yazmazsam işləməz. Elə ona görə də keyword only argument məsələsidir. İndi bu saat run eləsəm, görəcəm ki, nə gözəl, salam, hello və bütün rəqəmlər bunların arasında nə dayanır? Tire. Baxın, bunu funksiya yazarkən elə ulduzu istifadə ediblər deyə, asterisk var deyə işləyir və bunu elə biz elə də adlandırırıq. Keyword only argument. Gəlin öz quizimizə qayıdaq. İndi isə gəlin quiz sualımıza nəzər yetirək və görəcək ki, bizim bir YouTube adında funksiyamız var, içində də print var. Bu deməkdir ki, mən nə versəm, sonda onu mənə göstərməlidir funksiyanı düzgün çağırırsam. Elə sual ondan ibarət ki, bəs bu funksiyanın özü necə çağıraq? Amma görəm ki, funksiyada ulduz, vergül və channel var. Bunlar nə deməkdir, nə üçündür? Elə gəlin bunu birlikdə araşdıraq. Mən özüm bu funksiyanı çağıracağım və redaktorda linteri söndürmüşəm. Heç nə görmüyüm, yəni heç nə öncədən mənə xəbərdarlıq eləməsin. Yazım yoxluyum, görüm ki, axı nəyi düz, nəyi səhvdir bu funksiyada. Mən funksiyanı çağırım və bir-bir yoxlayaq. Deyəcəm ki, YouTube funksiyanı çağırıram və elə ilk birinci cavablarda məndə belə idi. Kodi.az. Belə yazsam işləyərmi? Run edirəm və görəm ki, xeyr. Mən burada bir problem alıram, error alıram, özü type error-dan. Artıq bildim ki, belə bir şey yaza bilmərəm. Variantlardan biri də var idi ki, ulduz, vergül və bu zaman yenə də run eləsəm,
Görürüm ki, ümumiyyətlə sintaksis olarak düz yazmamışam. Bu da başka bir errordur. Mən anladım. Ulduz burada tam başka bir iş görür. İstəmir ulduz burada görünsün. Ulduzun öz işi var. Və parametreler videosuna bir daha baxın. Əgər az baxmışsınızsa və yaxud da hiç diqqət yetirməmişsinizsə, Kocas kanalında funksiyalara dair parametreler nədir və necə yazılmalıdır göstərilib. Amma eyni zamanda bu sualı verdim ki, bilim kimlər nə qədər bilir bu keyword only argument barədə. Haçan ulduz orada deyir. Ulduz vergül yazdınsa, o andan etibarən ulduzdan sağda dayanan bütün parametreler həmişə adlı olarak çağrılmalıdır. Printdə necə idisə, mənim YouTube'umda da elə olmalıdır. Yəni, mən artıq burada deməliyəm, channel bərabərdir Kodias. Hə, belə desəm, run eləsəm, görəcəm ki, hər şey işlədi. Mən öz funksiyamda artıq bildim. Ulduz vergülü yazdımsa ondan sonra sağdakilər mütləq çağrılmalıdır. Yəni mən belə bir şey eləyəmərəm. Deyək ki, channel və subscribe adında mənim deyək ki, bir əlavə parametrim var. Mən indi bu saat çağırsam ona dəyər verməmişəm deyə o məndən onu mütləq şəkildə gözləyir. Və gəlin deyək ki, birincinin adını verdim, amma ikincinin adını vermirəm və deyirəm ki, yes, belə bir şey yazmaq istəyirəm, run eləsəm, burada da bir problem alacağım ki, yəni, nəsə, argumentlərdə bir problem yaşanır. Amma ulduz deyənib deyə, üstəlik də ki, ümumiyyətlə siyasət elədi ki, gərək hamısını düzgün yazasan və belə bir şey yazıb run eləsəm, görəcəm, gözəl də işləyir. Düzdür, indi subscribe-ı heç arada göstərmirəm, onu printdə də heç bildirmirəm, amma görürəm ki, çox gözəl də işləyir. Mən burada subscribe-ı göstərsəm və run eləsəm, görəcəm ki, Kodias, yes. Kodiasçılarımın cavablarına nəzər yetirsəm, görürəm ki, yarıba yarıdır. Həqiqətən də bir yarısı bu funksiya necə yazılır bilirsə, bir o qədəri də bilmir. Ya tətbiq eləməyib, ya da belə bir şeyin var olduğunu heç Python'da bilməyib. Ki, bunun hamısını mən göstərmişəm. Və siz bugün düzgün siyasətlə, düzgün formada funksiya yaza bilirsinizsə, bilin, gələcəkdə OP sizin üçün çox asan olacaq. Amma funksiyanı gözəl yaza bilmək şərtdir. Yaza bilənə proqramlaşdırmada yaşıl ışıqdır. Mütləq funksiyanı gözəl bilib yazmaq şərtdir. Onda həqiqətən də gələcəyin peşəkarısan. Əgər həqiqətən aranızda OOP dünyasını gözəl bilmək istəyən varsa, bilsin, OOP-yə gedən yol funksiyadan keçir. Funksiyanı o qədər gözəl, siyasəti, içi, özü o qədər gözəl yazılmalıdır ki, siz və sizdən sonrakilər kim olur olsun istifadə edərkən nəyi, nəyə görə yazır bilməlidir. Gördüyünüz kimi printdə belə keyword only argument iştirak edir. Bu elə belə deyil. Bu deməkdir ki, sizdə də bu iştirak etməli. Siz də bunu düşünüb yaratmalısınız. Mən onu sual kimi boşuna qoymadım. İstəyirəm ki, bu həmişə sizdə yaddaşda həkk olunur. Hə, bir də aydın məsələdir ki, yaddaşda həkk olunması bir informasiya var. O da kanala abunə olmaq, müntəzəm paylaşım etmək və like eləmək.